Xaçmazda Əsgərlər Unudulanda Ölürlər adlı sənədli filmin təqdimatı keçirilib. Ayar Baran Film Yaradıcılıq Mərkəzinin hazırladığı ekran əsərində tamaşaçılar bir əsrdən artıq Azərbaycan xalqından gizlədilən tarixi həqiqətləri öyrənməklə yanaşı, bir çox sənədli materiallardan da xəbərdar olublar. Əsgərlər Unudulanda Ölürlər sənədli filmində 1920-ci ildə Azərbaycana təcavüz edən 70 minlik 11-ci Qırmızı Ordunun qarşısına birinci çıxan və son nəfəsinə dək düşmən qarşısından çəkilməyən Yalama qarnizonunun 350 igid əsgərinin taleyindən bəhs edilir. Tamaşaçılar filmdə bir əsrdən artıq gizli qalan tarixi həqiqətləri öyrənməklə yanaşı, bir çox sənədli materiallardan da xəbərdar olublar. Tarixdə saxtalaşdırılmış bir çox həqiqət üzə çıxarıldı bu filmdə. Bu cür filmlərin daha çox efirlərdə yer almasını arzulayıram. ARB Aran Film Yaradıcılıq Mərkəzinin istehsalı olan filmin ssenari müəllifi Arif Əliyev, rejissoru Rövşən Almuradlı, baş operatoru Rafiq Əliyev, bəstəkarı Vagif Gərəyzadə, icraçı direktoru Nicat Məmmədov, bədii rəhbəri Tahir Tahiroviç, prodüseri İqbal Məmmədəliyevdir. Çəkilişlər Bakı, Yalama, Xaçmaz, Habelə, Gürcüstan, Türkiyə və Rusiyada aparılıb. Biz 11-ci ordunu gül çiçəklə yox, işğalçı orduya müqavimət göstəribdir. Və Xaçmazda, təkcə Yalamada 350 əsgər ki, birinin adı qalmayıb, təkcə bir çavuş, Ağali Babazadədən başqa heç birinin adı da məlum deyil. Yəni, bu yiğitlər 2 saat yarım 72 minlik qoşuna qarşı döyüşüblər. 2 saati sonrasında bizim müstəqilliyimizi uzadıblar. Film Xaçmazla yanaşı digər bölgələrdə də nümayiş olunacaq. İlahə Məmmədova, İlmar Nəbiyev, Xaçmaz.